Oparay ay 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 ay, zülfü kerden dolaşır şanlara. O kara zülfü kerden dolaşır şanlara. Gösterir eşki kemenin dili divanlara. Arif müəllim, xoş gördük. Sağ olun, xoş görmüşsünüz. Xoş gəlmisiniz. Bugün sizi işinizin başında görmək çox xoş oldum. Artıq bu kafedrada neçə illərdir gənc tələbələr hazırlayırsınız. Əvvəlcə soruşmaq istərdim, bugünkü gənclərlə işləmək çətin deyilmi sizə? Yox, belədir. Həmi çətindir, həmi şərəflidir. Mən deyim, çətin olsa da çox şərəflidir. Əgər bir müəllim ki, bir tələbəyə dərs deyir, onun barını görür, onun gələcəyini görür, onun meydana gəlməsini görür, yəni sevilir, o müəllimin sevincidir, müəllimin qazancıdır. Mən belə başa düşürəm. Ümumiyyətlə, bu, indiki gənc tələbələrinizə baxanda həmin muğama yeni-yeni addımladığınız vaxtlardan nələr xatırlayırsınız, daha çox nə yadınıza düşür? Gənc tələbələrə baxanda mən öz gəncliyim yadıma düşür. Qarabağda doğulduğum günlər yadıma düşür. Orada boy atdığım, orada yəni, həyata gəlmişəm. Qarabağ mənim torpağımdır, mənim ürəyimdir, mənim canımdır. Çünki Qarabağ torpağı bizim hamımızın dərdimizdir. Allah aşkına, indi haradasa biz torpağımızın üstünə qayıdacağıq bu yaşda. Yəni orada mən Qarabağda o vaxtı belə hasan deyildi. Sənədə gəlmək. Çətin yollar keçmişik. Çox çətin yollar keçmişik. Və elə biz bu düzlərdə, o ilan mələməz yerlərdə səhnə qururdular. Günün alında, pambıq tarlalarında. Valla birdən elə yer olur ki, tölü yoxşa yerlərdə yağışlar girib onun altında. Məsələn, biz oxuyub, çalıb oxuyurduq. Çətin bir vaxtlar keçmişik. İndi şükür Allaha. Mən deyim ki, indiki gənclər xoşbaxtdırlar. Gözün açırlar müsabiqələr, beynəlxalq müsabiqələri, televiziya müsabiqələri. Bunlar iştirak edirlər. O münsiflər heyətinin bir üzvü də mənəm. Və meydana gəlirlər, beləliklə bütün dünyanı gəzirlər. Bütün hər yerdə bizim muğamızı təmsil edirlər. Əlbəttə, bax, bizim gənclərimizin indiki vaxtda inkişaf etməsi, meydana gəlməsi Mehriban xanımın hamısı layihələrdir. Mehriban xanımın köməyidir. Arif müəllim, 1990-cı ildə tarixdə ilk dəfə olaraq muğam professor adına alınsınız. Səhv etmirəmsə, 52 yaşında idiniz və bu yaşda bu adı qazanmağınız sizdə hansı təəssüratları yaratmışdı? Yəni, o professor adını mən, yəni, o Qarabağ dilimizdə bizi zədən-zədən, yəni etapına. Orada da çox çətinlər var. Burada biz çalışmışıq öz sənətimiz üzrə. Yəni, muğam üzrə o vaxtı yox idi. Yəni, professor yox idi. O vaxtı mənə dəvət elədilər Musiqi Akademiyasına, Nazirlikdən dedilər, dəvət elədilər. İlk muğam müəllimi getdim ora, Musiqi Akademiyasına. Müəllim, baş müəllim, dosent, professor və sonra orada muğam kafedrası yarandı. Ora müdür seçildi. Və belə-belə yəni gəlib bu yerə çıxmışıq. Şükür edirəm, Allaha qurban olum. Arif müəllim, bugün də canlı ifalarınızı eşidirik. Bugün səsinizi qorumaq üçün nələr edirsiniz, nələrə diqqət edirsiniz? Bilirsiniz, soyuqdan qoruyasan özünü. Ondan sonra hər
vaxt özünü qoruyasan. Çünki bu səs, bu Allah verib bunu. Bu Allahın vergisidir. Xalqın da bu, sənin də. Əgər bunu Allah veribsə, təhsil onu sənin üçün vermir. Onu elə verib ki, sən onu xalqına paylaşasan, xalqa qulluq eləyəsən. Bəli, qorumaq, ancaq qorumaq, şəxsiyyətini qorumaq. Əgər bir insan onun səsi varsa, Allah, nə cür oxuyursa, şəxsiyyəti olmasa, ona qiymət yoxdur. O qədər sayılmayacaq o. Amma sənin sənətin də olanda, səsin də olanda, şəxsiyyətin də olanda o xalqın məhəbbətini qazanırsan, o məhəbbəti də gərək saxlayasan. Yar eşqi sanmın ki, bugün bir yana qalmışdır. Yedim Məcnun ilə Fərhad, fəqət əfsanə qalmışdır. Demin Məcnun divar köçüb getdi bu yerdən. Oğlum nəslindənəm, yurdum mənim ağlama qalmışdır. Məlum məsələdir ki, ermənilər hər zaman muğamımızı mənimsəməyə çalışırlar, uğurlamağa çalışırlar. Bəs nələr etməliyik? Daha doğrusu, nələr etməlisiniz ki, qarşısı alınsın bunu? Bilirsiniz nətərdir? O ki, o ermənilər məhiyyən mahnılar uğurur. Vallahi billahi, o uğurluqdur. O saat bilindirir. Bütün dünya bilir ki, Azərbaycanda, muğam Azərbaycandadır. Bütün dünya maraqlanır ki, bu muğam hardan yaranır ki belə, hardan gəlir? Bu tarım pərdələri hardan, UNESCO-nun siyasına düşməsə bu hardan düşür? Hamısı möcüzədir bu, bizim muğama möcüzə kimi baxırlar. Arif müəllim, illərdir ekranlardasınız, səhnələrdəsiniz. Hər zaman sevimli, belə deyək də, sənətkar olmağın sirləri, açarı nədədir? Sevimli olmaq üçün gərək çoxlu çalışasan. Çoxlu çalışasan, amma düz deyil, çoxlu çalışmaq da var. Yəni, səs də lazımdır. İndi mən bilmirəm də, əlbət nəsə var ki, birazdan çoxdan mənə diqqət var. Səs də lazımdır, amma qorumaq da lazımdır. Əsas hamısını xalq qulasır, xalq qiymət verir. Bu vaxta qədər mən gəlmişəm, yaşamışam, azdan çoxdan hörmət qazanmışam. Bir parça şöyrək, balalarımı oxutmuşam bununla. Balalarımı yəni oxuyurlar, öz zəhmətlərinin işçiləri, gücləri, şükür edirəm. Hamısına da arz edirəm ki, Allah hamısının balasını xoşbaxt eləsin. Millətimiz firavan yaşasın, yaxşı yaşasın, ürək açıqlığını yaşasın. Yardan çıxmadan